Bayramdan sonra bazarda durğunluq yaşanır. Bəzi məhsulların qiymətində azalma, bəzilərində isə artım var. Qiymət artımı əsasən qurudulmuş meyvələrdə hiss olunur. Qoz, fındıq ləpəsinin qiyməti əvvəlki günlərə nisbətən 1 manat artıb. Məsələn, qoz ləpəsinin ən ucuzu 8-9 arası satılır. İndi bu günlə ən ucuz ləpə 10-11 manat arasıdır. Bayramda da var idi. Bayramda da 10-9-a satmaq olardı, var idi. Amma indi biraz qıtlıq olduğuna görə qoz ləpəsinin Bakıya və yaxud da başqa rayonlara Şəkidən vurulduğuna görə Şəki Ariyədən ləpə gəlmir. Ona görə də qıtlıqla əlaqədar olaraq qiymətlər qalxıdır. Qiymət artımı isə əsasən xarici ölkələrdən gələn məhsullara şamil olunur. Kişmişlərimiz qalxıdı. Yəni bizdən əlaqədar olan bir şeydir, biz də alıb satırıq deyə. Məsələn 5 manata satdığımız kişmişi bu günə məcbur biz 7 manata satırıq. Ondan sonra onlarım qaysı yenə heylə, qara kişmiş, ağ kişmiş bunlar onun içinə daxildir, meyvə qurusudur. Müəyyən qədər hələçilik qiymətdə özümüzün gücünə stabil saxlamağa çalışırıq ki, qalsın əlimizdə olan köhnə mallardan qiymətləri qaldırmamışıq. Amma ki, bugün bulağı satıb sabah nə aldıq, bundan da bahalı kişi, bundan ucuz olmayışı. Satıcılar bildirir ki, qurudulmuş meyvələrdən fərqli olaraq, meyvələrin əksəriyyətində qiymət fərqi yoxdur. Bayramdan əvvəl 1 kilogram nar 1 manat 20 qəpik, 1 manat 50 qəpik, lənkəran naringisi 1 manat 50 qəpik, almalar növünə görə 70 qəpik, 1 manat, 1 manat 20 qəpik, kivi 3 manat, ananas 5-6 manat, banan 2 manat 50 qəpik, naringi 2 manat, 2 manat 50 qəpik arasında dəyişir. Nə deyim valla, baxırsan indi, Cibinə uyğun. 1 kilo, 2 kilo alası yerdə 1 kilo alırsan, ay qızım, ay oğul. Nağara. Ha, dəhşətdir də indi. Almışam göy-göyərtidir, mandarindir uşaqlara, apensitdir. Nağara almayaq. Vitamindir də uşaqlara da vitamin istəyir mənim bala. Yumurtanın qiyməti əvvəldə 25 qəpiyə bayram ərəfəsində 30 qəpiyə qalxmışdı. İndi 25 qəpiyə. İndi heç alan gücü çatan var. Gücü çatan yoxdur, alan yoxdur. Limon da həmçinin, limon da bir kaset alırdım, 18 manat, indi də verir 28 manat. Qiymətində artım olan məhsullardan biri də soğandır. Bayram günlərində 70-80 qəpiyə satılan soğan hazırda 1 manata təklif olunur. Kartofun 1 kiloqramı isə 70 qəpik 1 manat arasında dəyişir. Lakin satıcılar yaxın günlərdə bu məhsulun qiymətində də artım olacağını bildirirlər. 1 manata aşağı kartuşka yoxdur. Nə etər, 30 qəpiyə, 40 qəpiyə göyərti. Heç birindən razı deyil. Kələmin qiyməti bayramdan qabağa oldu 20 qəpək. Bayram ərəfəsində oldu 30 qəpək, indi 50 qəpəkdir. Nə ki istəyə olsun, onsuz da alıcılıq qabiliyyəti yoxdur. Bir sözlə, əgər qış günlərində üşüyürsünüzsə, qiymətləri od tutub yanan bazarlarda qızına bilərsiniz.